Salam dostlar, bir neçə gün əvvəl ruslar yeni Lada Vesta NG avtomobilini təqdim ediblər. Elə öz zavodlarında, Tolyatti-nin özündə. NG, yəni New Generation, yeni nəsil deməkdir. Amma avtomobildə demək olar ki, heç bir dəyişiklik baş verməyib. Həm xarici görünüşündə olsun, həm salonunda olsun. Amma yenə də yeni zavodda bunu təqdim ediblər. Zarulyom jurnalı var rusların, o məşhur jurnaldır. Onların YouTube kanalında avtomobili 10 dəqiqəli bir video çəkiblər, avtomobili təqdim ediblər, göstəriblər, incəliyiblər. İndi həmin videonu sizə tərcümə edəcəm. Əgər rus dilini bilirsinizsə, orijinal videoya baxmaq istəyirsinizsə, şərh bölməsində həmin videonun linkini qoyacağım. Girib oradan özünüz baxa biləcəksiniz. Beləliklə başladıq. Deməli, bura Tolyattidir. Arxada görünən Tolyattinin əsas zavod xəttidir. Burada əvvəl Renault avtomobilləri yığılıb, amma indi Lada Vesta NG yığılır. P0 platformasına uyğun olan avtomobillər əvvəl burada yığılıb. New Generation adı altında yığılır. Zavodun özündə belə bir təqdimat mərasimi keçirilir. Kiçik. Əslində belə bir dəyişiklik yoxdur gördüyünüz kimi. Lada Vesta NG New Generation. Əsas farlarda biraz dəyişiklik var. O da adətən restyling olan zaman istənilən avtomobildə belə olur. Radiator barmaqlığı dəyişib formasını. Amma ümumi vizual görünüşü eyni qalıb. Deməli birbaşa kapotun altına baxır aparıcı. Burada 8 klapanlı motor yerləşib, 90 at gücü. Bu motor Lada Granta, Lada Largus avtomobillərinə qoyulub. Lada Vesta'da bu görünməmişdi. Amma onu demək istəyir ki, əvvəllər olub. Kapotun altında olan bölümə demək olar ki, eynidir. Köhnə versiyayla müqayisədə. Qoruyucu blokudur, filtrdir. Filtr bloku, filtrin qutusu, filtrin özü eynidir. Akkumulatordur, motorun yerləşmə tərtibatıdır, soyucu manetin yerləşməsidir, motorun yastığını göstərir indi. Hər şey demək olar ki, eyni qalıb. Təkcə motordan başqa. Motor dediyinə görə, deməli, əvvəllər lap Vesta təzə çıxanda belə bir versiya var idi, 8 klapanlı motorlu versiya. Lakin müharibədən qabaq, əlbəttə ondan söhbət gedir. Vəziyyət hər şey əla idi, hər şey zor idi. Ona görə də 8 klapanlı motoru buraxmırdılar satışa. Ancaq 16 klapanlı motor satışa gedirdi. Amma bu hələ ki bir növ test xarakteri daşıyır. Ola bilər gələcəkdə qərar verəcəklər. Yəni 8 klapanlı motor həmişə qoyulacaq, yoxsa yox. Amma 16 klapanlı motor da qoyulacaq. Hələ ki kiçik tirajda buraxılıb test üçün. Motor Granta'ya qoyulan motordur. Bu motorun əcdadı gedib 08-09'a çıxır əlbəttə ki. Deməli, bir raspredvallı motordur. Kəmər ötürücülüdür. Və onun bəzi xüsusiyyətləri barədə danışır. 90 at gücü verir. Əvvəllər Vesta'ya Renault motoru da qoyurdular. Amma bu müharibədən sonra Renault hər şeyi atıb getdi. Və tələbatdan asılı olaraq baxacaqlar. 18 klapanlı motor qoyulsun bu maşına, yoxsa yox. Amma 16 klapanlı mütləq olacaq. Bu əldə olan göstərilən modeldə 8 klapanlıdır. Belə bir rezin qapadıcı var və əvvəllər qısa olub, indi uzundur və motor bölməsini tam əhatə eləyir və kənardan palçığın, tozun qarşısını tamamilə alacağını bildirir. Birbaşa palçıq, toz motorun üst başlığına istiqamətlənəcəkdir və bu da orada alışdırıcı şamlar var. Onların zədələnməsinə, onların çirklənməsinə gətirib çıxardıldı. Rezin qoruyacaq. Kuzov panelləri, kuzov detalları demək olar dəyişməyib. Qapılardır, qanadlardır, kapotdur.
damdığı eyniyle kalıp sadece onların zavodda yığılmasının yani daha təkmilləşdirilib robotlar vasitəsilə və bu da detallar arasında məsafələrin düz olmasına gətirib çıxarır. Əsas dəyişən iki detal olub. Universalda 5-ci qapı, sedanda da bagaj qapısı. Bumperin aşağısında bu dekorativ elementləri göstərir və əsl səs boğucu deyil, əsl səs boğucu sol tərəfdə görürsüz, qazanı görsənir. Bagaj haqqında belə əhəmiyyətli bir şey demir. Sadəcə universaldır, böyüdür, orqanayzeri var. Onu bildirir. Salona, əsas məsələ olan salona keçir. Salonda qeyd edir ki, aparıcı yenilənib, ön panel tamamilə yenilənib, yumşaq plastikdən, yumşaq materiallardan istifadə olunub, sükan çarxı dəyişməyib, amma üzərindəki düymələrin tərtibatı dəyişib. Multimedia sistemi Lada Enjoy adlanan 7 düymlük bir monitordur, sensor ekranlıdır. Və qeyd edir ki, ola bilər bu ilin sonuna qədər böyük ölçülü, böyük diaqonallı ekranda gəlib çıxa bilər. Standart orada qərarlar yer alıb. Yəni qeyri-adi bir şey yoxdur. Səs azaldı, artırma və s. Klimat kontrolun bloku Renault Arkana və Renault Duster-də olduğu kimidir. Yəni standart elementlərdir. Ventilyasiya, istiqamətlər, temperatur tənzimləyicisi. Bu həmin hissə isə ondan yuxarıda olan hissə tamamilə yeni bir elementdir. Və burada ön şüşənin, alın şüşəsinin qızdırıcısı var, spiraldır və s. Sürət qutusu ancaq hələ ki 5 piləli mexanikadır. Amma bu ilin sonuna qədər variator və ya avtomat sürət qutusu gözlənilmir. Ola bilər, gələn il variator çıxsın, o da Çin istehsalı olacaq və bir də ki hesab edir ki, Avtovaz ola bilər də gələcəkdə variatorun lisenziya ilə yığılmasını da həyata keçirsin. Amma hələ ki standart 5 piləli mexanika nəzərdə tutulub. Cihazlar paneli dəyişilib, fiziki oxlardır və şkalalar narıncı rəngdə, sonra açıq narıncı rəngə keçir, onu göstərir. Amma onu da qeyd edir ki, bu fiziki oxlardır, amma gələcəkdə tamamilə rəqəmli cihazlar paneli çıxa bilər ki, orada da naviqasiya və s. detallar yer alacaq. Oturacaqlara diqqət çəkir. Oturacaqlar elə köhnə versiyada olduğu kimidir, amma deyir ki, rahatdır, heç dəyişilməyə ehtiyac yoxdur. Sükan çarxı dərininə və hündürlüyə görə tənzimlənir həmişəki kimi. Qapı kartalarında qeyd edir ki, forması dəyişib, şüşə qaldırıcıların bloku dəyişib. Yuxarı hissə sərt plastikdir, aşağı hissə yumşaqdır. Və nəhayət yaxşı, güclü bir dəstək, qapı dəstəyi yer alıb. Aşağıda da ciblər var. Arxa qapıda qeyd edilir ki, yeni olaraq cib yaranıb qapının aşağı hissəsində ki, bu da daha praktikdir. Avtomobilin vizual görünüşü bilirsiniz. Bu universal kuzovdur. SV Cross adlanırdı. Qiymətə diqqət çəkir. Avtomobilin qiymətinə bir də ABS ABS barədə söz açır. Deməli, bütün bu yeni MG Vestalar hamısı ABS ilə təchiz olunacaq. Nəyə görə? Çünki bunların əvvəlcədən ABS-siz versiyası olmayıb. Məsələn, Lada Granta ABS-siz versiyası indi qoyulur. Ona görə ki, onların ABS-siz versiyası əvvəllər olub, sonra onu ABS qoydular və indi götürdülər. Heç bir problem də yaranmadı. Amma Vestaların ABS-siz versiyaları olmuyor. Amma bunda da ABS olacaq. Daha sonra deməli komplektasiyalarda söz açır. İndi bu maşında 17 düymlük diskli, baza versiyası 15 düymlük disklə gələcək və s. və ilaxır. Burada almaz gravüralı disklərdir. Almazdan üst hissəsi sanki yonulub, içəri hissələri qara rəngdədir.
Qiymət barədə deməli qiyməti əgər Avtovaz belə fikirləşir ki 100 min ilə maşın buraxacaq və bu zaman 1 milyon yarımdan yəni rubldan söhbət gedir. Qiymət çox olmamalıdır. Bu da bizim pulla hardasa eləyir 35-36 min manat. Rubl Rusiyada olacaq. İndi 35-36 min manat bura Azərbaycana da gəlib çıxmağı gömrük xərcləri, daşıma xərcləri 40 mindən yuxarı bir qiymət alınır. İndi yəqin ki hesab edirəm heç gəlməyəcək, çünki rəqabət qabiliyyəti olmayacaq. Heç kim 40 min manatdan yuxarı Ladaya pul verməz. Belə bir video dostlar sizin üçün hazırladım. Siz öz fikirlərinizi rəy bölməsində bildirə bilərsiniz bu maşın haqqında. Kanala abunə olun. Çox sağ olun.